Yarışlarda ise evvelce tabii ki 48 ve 49 kilogram çeki derecesinde çıkış eden idmançılar ringe davet olunurlar. Rüfet Hüseyinov kırmızı giyimde Avrupa birinciliğinin bürüz mükafatçısı ve Araz İmameliyev. Rüfet Hüseynov ve Araz İmameliyev, onların her ikisi Gilan İdman Klubu'nun getirmesidir. Döyüşün evvelinde Araz İmameliyev rəqibini müdafiye çekilmeye mecbur edir. Ve dedim ki, her iki idmançı kifayet kadar təcrübəli hesab olunur. Rüfet Hüseynov Avropa birinciliğinin bürüz mükafatçısıdır. Araz İmameliyev ise neft hasil eden ülkelerin boksçuları arasında dünya kubokuna layık görülüb. Her ikisi Azerbaycan şempionatında artık müxtəlif mövsümlerde galip gelip, indi isə ...2017. il mövsümünün çempion titulu uğrunda mübarizə gedir. Görüşün əvvəlində qarşılıqlı zərbələri çox tez-tez müşahidə edirik. Həm Rüfət Hüseynov, həm də Araz İmameliyev var qüvvə ilə zərbə endirməyə çalışırlar. Əlbəttə, belə güclü boksçular arasında müvafiq zərbələri çox tez-tez müşahidə eləmək mümkündür. Lakin bunların bir səbəbini də əlavə eləmək istərdik. Belə güclü zərbələr heç şübhəsiz ki, boksçunun hazırlıq səviyyəsini də göstərir. Lakin bununla belə hər iki idmançı çox gözəl bilir ki, onun rəqibi olduqca güclüdür və belə bir rəqiblə mübarizədə onu geri qaytarmaq, hücumlarının qarşısını almaq üçün ilk növbədə belə psixoloji təsir göstərmək lazımdır. Güclü zərbələr endirmək və bu zərbələrlə mübarizənin taleyini belki de vaxtından əvvəl həll eləmək. Eğer bu da mümkün olmadıqda, bəli, heç olmasa onun hücum eləmək arzusunun qarşısını almaq. Bütün bu məqamlar da indi Rüfət Hüseynovla Araz İmameliyevin görüşündə özünü büruzə verir. Hiss olunur ki, idmançılar ara sıra müəyyən məqamlarda hətta əsəblərini də çox çətinliklə cilovlaya bilirlər. Və referi, beynəlxalq dərəcəli hakim Ceyhun Əbiyev də hər iki boksçunun diqqətini bu məqama cəlb edir. Budur, bir qədər əvvəl siz Elburus Rzayev ekranlarınızda gördünüz. Reportajımızın əvvəlində onun haqqında müəyyən qeydlər bildirdim. Qadınlardan ibarət seçmə komandamızın baş məşqçisi. Təbii ki, o kişilər arasında yarışlarda da öz yetirməsinə sekundantlı köməkçiliyi edə bilər. Rüfət Hüseynov məhz onun yetirməsi hesab olunur. Bu isə Araz İmameliyev idi. Bəli, budur Elburus Rzayev və Rüfət Hüseynov. Araz İmameliyev öz komanda yoldaşını çox diqqətlə nəzərdən keçirir və ikinci raund üçün indi döyüş üslubunda yəqin ki müəyyən yeniliklər etməyi düşünür. Çünki Rüfət Hüseynov yaxın məsafədə çox güclü zərbələri ilə seçilir və indi bu da yenə də yaxın məsafədə, doğrudur, bu zərbələrin böyük əksəriyyəti rəqibin əlcəklərinə dəyir, amma hər halda zərbə o qədər güclü alınır ki, onlar əlcəklərin arasından keçərək rəqibə də müəyyən təsir göstərir. Amma
indi qayda pozulmuşdu. Əvvəla nəzərə alaq ki, Araz İmaməliyev başını xeyli aşağı əymişdi. Rüfət Hüseynov isə əbəs yerə rəqibinin boynuna zərbə indirirdi. Bəli, görünür, qalib gəlmək arzusu çox güclüdür və idmançılar qələbə qazanmaq üçün bəzən hər bir vasitədən də istifadə edirlər. Amma hər halda nəzərə almaq lazımdır ki, bu ringdir, bu boksdur. Bəli, bir qədər əvvəl biz qadınların da yarışını gördük, amma mən elə bu məqamda ilk növbədə onu qeyd eləmək istərdim ki, boks hər halda kişilərin məşğuliyyətidir. Bu kişi idman növüdür. Və əlbəttə, kişilər də nə qədər ağır zərbiyə məruz qalsalar da özlərini itirməməli və elə qaydalar daxilində də mübarizəni davam etdirməlidirlər. Yenə də həm Hüseynov, həm də İmaməliyev yaxın məsafədə güclü zərbələrlə sanki döyüş təzəcə başlayırmış kimi bir-birlərini sınağa çəkirlər və ümumiyyətlə hər iki idmançı döyüşün tempini çox yüksək səviyyədə saxlamağa nail olur və hələ ki, biz onlardan hər hansı birinin gözlədiyini, döyüşə, rəqibə nəzarət etdiyini müşahidə etmədik ki, praktiki olaraq onların hər ikisi sırf döyüş üslubunda mübarizə aparır. Yəni, burada nə müdafiə, nə gözləmə. Bəzən hətta hakim məcbur olub, onları stop komandası ilə bir-birindən ayırmalı olur və döyüş yenə də davam edir. Araz İmaməliyev hücumlarını davam etdirir, Rüfət Hüseynov isə indi geri çəkilməyə məcbur olur. Qeyd edim ki, bu çəki dərəcəsində bürüc mükafatlar Filan komandasının daha bir nümayəndəsi Hacıbala Fərziyevə və Daxili İşlər Nazirliyi İdman Cəmiyyətinin boksçusu Cavid Dadaşova təqdim olunacaq. Yenə də güclü zərbə və yenə də Araz İmaməliyev dəqiq zərbə vurduğuna görə özü də sevincini gizlətmir və əlbəttə belə zərbələr çox effektli alınır. Bəzən hakimlər də məhz bu məqamlarda hesabı açırlar, amma indi zərbə doğrudur. Nə qədər dəqiq olsa da, hər halda elə bir gücdə, elə bir qüvvə ilə vurulmamışdı ki, hakim buna görə döyüşü dayandırsın. Və yeri gəlmişkən onu da qeyd edim ki, boks hakimlərinin özləri də təbii ki, vaxtı ilə müxtəlif yarışlarda, mötəbər turnirlərdə iştirak ediblər. Boksun incəliklərini çox yaxşı bilirlər və hansı zərbənin budur, bu məqamda Araz İmaməliyevin çox güclü zərbələrini müşahidə etdik və hakimlər də bu zərbələrin ötəri yaxud tam qüvvə ilə vurulduğunu da dərhal hiss edirlər və nə zaman hesab açmaq lazımdır, nə zaman döyüşü dayandırmaq gərəkdir, bütün bu məqamları çox yaxşı bilirlər. Və indi Rüfət Hüseynovla Araz İmaməliyevin hazırlıq səviyyəsi belə demək əsas verir ki, bu döyüş axıra qədər də davam etdiriləcək. Burada bəlkə də knockdown ola bilər, amma çətin ki, biz knockout görə bilək. Çünki həm Araz İmaməliyev, həm də Rüfət Hüseynov bir-birinə layiq rəqibdir və eyni səviyyədə döyüşürlər. Və bu onların hazırlıq səviyyəsi də göstərir ki, bu idmançılar hələm-hələm knockouta düşənlərdən deyirlər. Rüfət Hüseynov yenə də əks hücuma keçir və ikinci raundun sonluğunda sanki məruz qaldığı zərbələrin əvəzinə çıxmağa çalışır. Görüş dayandırılmalıdır, çünki Araz İmaməliyev artıq ringdən kənara çıxmaqdaydı. Yenə də yaxın məsafədə iki dəfə çəpəki zərbəni müşahidə etdik. Əvvəlcə İmaməliyev, daha sonra Rüfət Hüseynov fərqləndi və indi də yenə Rüfət Hüseynov saymazyanı bir üsulda rəqibini zərbi ilə özündən kənarlaşdırır.
Ve artık o mesafe saklamalı kararı alır. Görünür ki rakibinin zərbələrinin çok güclü olduğunu artık yəqin edib ve buna göre de həmin zərbələrdən özünü müəyyən qədər qorumağı da kararı alır. Buna göre de eğer İmam Əliyev ona doğru irəliyirsə, dərhal Rüfət Hüseynov qolunu axıra qədər açaraq rəqibini zərbə ilə qarşılayır və yenə də sol əllə düzünə vurulan cəb zərbəsi Araz İmam Əliyevə müəyyən təsir göstərdi və onun yenə də məsafədə saxlamağa imkan verdi. Bəli, üçüncü raundda Rüfət Hüseynov daha çox zərbə indirir və rəqibinin də zərbələrinin qarşısını ala bilir. Bununla belə Araz İmam Əliyev geri çəkilmək niyyətində deyil. Bir qayda olaraq irəliyə və hücuma görünür. Araz İmam Əliyevin döyüş prinsipi məhz budur. Artıq döyüşün son saniyələridir. Mübarizə başa çatmaqdadır və elə bu məqamda doqquz dəqiqə tamam olur. Hər iki idmançı sevinəcək, əllərini qaldırır. Həm Rüfət Hüseynov, həm də Araz İmam Əliyev. Onların hər ikisi elə güman edir ki, qalib gəliblər. Əlbəttə, hər iki idmançı qələbəyə layiq döyüş nümayiş etdirdi. Buna söz ola bilməz. Lakin indi nəzər almaq lazımdır ki, xalları hakimlər hesablayır və indi onlar da qalibi elan etməlidirlər. Çempionatın baş hakimi əməkdar idman ustası Rövşən Hüseynov və Azərbaycan Boks Federasiyasının birinci vitse prezidenti Ağacan Əliyev hakimlərin qərarına burada diqqətlə nəzarət edir. Beləliklə, Araz İmam Əliyev qalib elan olunur. Gilan klubunun idmançısı qızıl medalın sahibi olur. Rüfət Hüseynov da Gilan klubunun yetirməsidir. Lakin o gümüş mükafatla kifayətlənməlidir.